Doktor belimden ağrı tutur. Vurur ombamın içinə, oradan da vurur qıçıma. Bu qıçım işləmir. Harca 7-8 aydır bu vəziyyətdəyəm. Nə müalicələr almışam bu 8 ay ərzində? Mən 8 ayda çox türk əsarələrə gedmişəm. Daşdırmadır, daş aslamaqdır. Başqa gedmişəm deyib türk əsarəsən, gör qumuzum var. Qumuzumu götürdü, yerinə çilədağ, yağ vurdu. Yağını, quyruq yağına çilədağ. Elədilər, qoydu. Heç bir nəticəsin, yaxşılığı bir şey görmədim də. Otura bilmirəm, yeriyə bilmirəm, əyilə bilmirəm. 2-3 aydın mən heç bir qəti əyilmək nədir, mən bilmirəm. Cavad bəy, biz sənin sənədlərini araşdırdıq. Sənin belində olan ağrılar, budunda, baldırındakı, əzələlərdə olan ağrı hissi, dartınma hissi və uyuşmanı və yekəyləşməni verən belindəki diskin yırtığıdır. Yəni, bu bel fəqərəsi disk yırtığıdır, onurğa kanalında stenoz var, daralma var və bunun hesabına sənin sinirə sıxılır və quruyur. Bunu biz mütləq bir şəkildə əməliyyat edəcəyik. 15 dəqiqəli bir əməliyyatdır, qansız bir şəkildə, narkozsuz bir şəkildə, ağrısız bir şəkildə olacaq. İnşallah narahat olma, bizim əməliyyatda mikroskopik əməliyyatlarda əlil olmadan, şişəsli olmadan Allahın izniyindən normal həyata geri dönmüş olacaqsan. Yaxşıyam, şükür, ağrılarım yoxdur əməliyyata gələndə. Ağrılarım güclüdür, indi heç ağrı hiss eləmirəm həkim. Bilsəydim ki, bu beləncə ağrısızdır, qansızdır. Bu əməliyyat neçə vaxt elə gəlib özüm əməliyyat olunardım, indiyə rahat da olardım. Keçmiş olsun, Allah şəfə versin, əməliyyatın qutardı. Bu sənin yırtığındır, disk yırtığındır. Böyük bir yırtıqdır, patlamışdır, siniri sıxırdı. Özün necə istəyirsən? Nə ağrı var, nə bir şey. Çox rahatam. Allah köməyiniz olsun, həşəm. Sizdən çox razıyam. Allahdan sağlar versin. Kimin bu xəstəlikdən narazılığı varsa, vaxtında düşünür. Ağrışandan sonra gec olur.